İran-Azərbaycan münasibətlərində son dövrdə baş verən hadisələr göstərdi ki, İranın 10 illiklər boyu bölgədə yürütdüyü ikibaşlı siyasətlə bağlı Azərbaycanın deməyə çox sözü var. Sadəcə mehriban qonşuluq prinsipləri naminə indiyə qədər çox şeyin, necə deyərlər, üstünü vurmayıb. Lakin səbrin də bir həddi var. Oktyabrın 15-də Azərbaycan Prezidenti İlham Əliyev Müstəqil Dövlətlər Birliyinin Dövlət Başçıları Şurasının iclasındakı çıxışında işğal dövründə İranın Ermənistanla birgə göstərdiyi bəzi fəaliyyətlərdən danışıb. O cümlədən narkotik tranziti ilə bağlı məsələyə toxunaraq deyib, Azərbaycan İranla dövlət sərhədinin təqribən 30 il müddətində Ermənistanın nəzarəti altında olmuş 130 kilometrlik hissəsində nəzarəti ötən bir ildə bərpa edib və beləliklə İrandan Azərbaycanın Cəbrayıl rayonundan keçməklə Ermənistana və daha sonra Avropaya narkotrafik marşrutunu bağlayıb. Azərbaycan-İran sərhədinin digər sahələrində bizim tutub saxladığımız heroinin həcmi əvvəlki illərin müvafiq dövrü ilə müqayisədə 2 dəfə artıb. Bu deməkdir ki, təqribən 30 il müddətində Ermənistan İranla əlbir olaraq Azərbaycanın o vaxt işğal altındakı ərazilərindən Avropaya narkotrafik üçün istifadə edib. Azərbaycan prezidentinin bu açıqlaması İranda sözün həqiqi mənasında şok effekti yaradıb və əməlli başlı çaşqınlıq doğurub. Bunu İran rəsmilərinin ötən günlərdə verdiyi cavablar və şərhlər aydın şəkildə göstərir. İran rəsmiləri ilk növbədə bildiriblər ki, İran narkotik qaçaq malçılığına qarşı ciddi cəhdlə mübarizə aparır. Bu yolda çoxlu itkilər verib. Lakin onlar nə üçünsə İranın dünyadakı narkotik qaçaqmalçılığı sahəsindəki xidmətləri barədə beynəlxalq aləmdə deyilənlərin üzərindən sükutla keçiblər. Halbuki hələ 2009-cu ildə BMT müfəttişlərinin məxfi hesabatlarında İran narkotik maddələrin Avropaya daşınmasında əsas rol oynayan bir ölkə kimi göstərilmişdi. Bunun üçün Azərbaycan ərazisindən, yəni Ermənistan tərəfindən işğal edilmiş torpaqlardan istifadə olunduğu vurğulanmışdı. İranda narkotik qaçaq malçılığının İslam İnqilabının Keşişçiləri Korpusunun, yəni SEPA-nın nəzarətində olduğu, onun əsas gəlir mənbələrindən birini təşkil etdiyi də beynəlxalq sənədlərdə və mediada dəfələrlə qeyd olunub. Bu fikri təsdiq edən çoxsaylı sübutlar da aşkara çıxıb. Bir faktı qeyd edək. Təxminən bir ay öncə Biləsuvar postunda Azərbaycan gömrükçüləri kimyəvi maddə və qurudcu qatqı adı altında İrandan Latviyaya aparılan 527 kiloqram, yəni yarım tondan çox maye heroin aşkar etmişdilər. Bu faktı mətbuata şərh edən Rusiya siyasi təhlilçisi Alek Kuznetsov söyləmişdi. Bir şey dəqiq deyə bilirəm ki, bu qədər böyük bir heroin partiyası yerli hakimiyyət orqanlarının xəbəri və razılığı olmadan istehsal oluna bilməz. Amma İran tərəfi deyəsən unudub ki, Azərbaycan Prezidenti MDB Dövlət Başçıları Şurasının iclasındakı çıxışında İranla bağlı başqa fikirlər də səsləndirib. Evlər və ictimai binalar kərpic-kərpic, daş-daş sökülüb, Ermənistana və İrana satılıb, təbiətə çox böyük ziyan vurulub. 60 min hektara yaxın meşə qırılıb, doğranıb, Ermənistana və İrana satılıb. Şuşa şəhərində işğala qədər mövcud olan 17 məsciddən 16-sı Ermənistan tərəfindən dağıdılıb. Bir məscid tolerantlıq nümayiş etdirmək üçün saxlanılıb və İrandan olan qondarma mütəxəssislərin köməyi ilə onu Fars məscidi kimi təqdim etməyə cəhd göstərilib. Qoy İranın rəsmi və qeyri-rəsmi təmsilçiləri, ekspert və jurnalistləri bu sözlərə də cavab versinlər. Əlbəttə, əgər cavabları varsa.